Şuşadayıq. Azərbaycanın daha bir tarixi hadisəsinə şahidlik etmək üçün bura gəlmişik. Bir neçə saatdan sonra Əliyev-Ərdoğan Şuşa zirvəsi öz işinə başlayacaq. Şuşa işğaldan azad olunandan sonra ilk rəsmi qonağını qarşılayacaq. Şuşanın ev sahibliyi etdiyi zirvə toplantısında çox mühüm sənədlərin imzalanacağı gözlənilir. Xatırlayırsa Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Brüsselə gedən zaman NATO toplantısına havalimanında açıqlama verərək bildirmişdi ki, Şuşaya səfər edəcək və Azərbaycanla çox mühim sənədlərə imza atacaqlar. Düzdür, hələlik bu sənədlərin dəqiq detalları məlum deyil, amma ekspertlər fikirləşirlər ki, bu 1921-ci ildə imzalanan Qars müqaviləsi ilə müqayisə olunacaq, mühim sənəd olacaq. Hər halda gözləyirik, detallar açıqlanacaq. Qeyd edim ki, Türkiyə Prezidenti Erdoğanı səfərdə xanımı Əminə Erdoğanla yanaşı Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyə Respublikası Prezidentinin Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fahrəddin Altun və Prezidentin sözcüsü İbrahim Kalın və digər rəsmi şəxslər müşayiət edir. Qısaca deyim ki, Şuşa zirvə toplantısı üçün tam hazırdır. Şəhər boyu, bütün küçələr, bütün meydanlar Türkiyə və Azərbaycan bayraqları ilə bəzənib. Hər yerdə iki qardaş ölkənin bayraqları ucaldılıb. Hava şəraiti də artıq onu deyim ki, Şuşada bir qədər hava sərindir, yəni hava mülayimdir, isti hava şəraiti yoxdur. Hələlik bu qədər çatdıracaqlarımız. Real TV-ni izləməyə davam edin. Birazdan yenidən canlı yayımda olacağıq.